Yəqin ki, kənd yerində yaşayanlar quş əpbəyi ilə tez-tez rastlaşır. Həyətyanı sahələrdə, meşəli ərazilərdə qarşımıza çıxan quş əpbəyi min bir dərdin dərmanı imiş. Bəzən alaq otu zənn edilərək zibilliyə atılan quş əpbəyinin əslində bir çox xəstəliyə faydası var. Təzyiqi aşağı salır. Baş ağrısı zamanı çox effektlidir. Mədə-bağırsaq pozulan zaman imdadımıza çatır. Sakitləşdirici təsirə malikdir. Qaraciyərin işini tənzimləyir. Həzm sistemini normallaşdırır. Damarların işini düzəldir və bunun kimi sayacağımız onlarla xəstəliyə çarə olur. Başda narahat edici ağrı olan zaman quş əpbəyindən hazırlayacağınız möcüzəvi qarışım sizə anındaca təsir göstərəcək. Bunun üçün bizə nə lazımdır? Bir çay qaşığı quş əpbəyi bitkisinin yarpaqları və bir stəkan su. Hazırlanma qaydası sadədir. Bunun üçün axşamdan bir stəkan soyuq su quş əpbəyi yarpaqlarının üzərinə tökülür. Səhər həmin qarışım süzgəcdən keçirilir. Vəssalam, qarışım hazırdır. Bu qarışımı gündə 4 dəfə, cəmi 2 qaşıq olmaqla qəbul edin. Yeməkdən 30 dəqiqə əvvəl içmək şərtdir. Təqdim edəcəyimiz ikinci resept də çox sadədir. İkinci üsul üçün yenə də bizə bir stəkan su və bir çay qaşığı quş əpbəyi lazımdır. Hazırlanmasını təqdim edirik. Qaynamış bir stəkan suyu bir çay qaşığı quş əpbəyinin üzərinə tökürük. Yarım saat gözlədikdən sonra qarışım istifadəyə hazırdır. Bir stəkanı 4 hissəyə bölüb gündə 4 dəfə, yeməkdən yarım saat əvvəl qəbul edirik. Bu qarışımı 4-cü gün yatmazdan əvvəl içirik. Quş əpbəyi bitkisinin faydaları haqqında məlumatı sizinlə bölüşək. Bu bitki bir neçə ildir həm də tibb aləminə ayaq açmış. Müxtəlif dərmanların hazırlanmasında istifadə edilir. Quş əpbəyinin böyük özəlliyi qanaxmanı anında dayandırması hesab olunur. Bu şəfalı bitkinin həm də yarpaqları, toxumları vitamin mənbəyidir desək yanılmarıq. 100 qram quş əpbəyinin təzə yaşıl yarpaqlarında 300 mg C vitamini var. Toxumlarının isə 35% yağdan ibarətdir. Köklərindən isə zəncəfil əvəzi istifadə etmək olar. Bu bitkidən hazırlanan çayda min bir dərdin dərmanı hesab edilir. Bitki eyni zamanda dəmir, kalsium, fosfor, potasyum, B vitamini ilə zəngindir. Bu bitki həmçinin ağciyər xəstəlikləri üçün də əsas çarə hesab edilir. Bitkinin yarpaqlarından gündəlik mətbəxdə salatların hazırlanmasında da istifadə edə bilərsiniz. Xalq təbabətində quş əpbəyi bitkisinin cövhərindən hazırlanmış məlhəmlə hamilə qadınlarda uşaqlıq yolu qanaxmasına qarşı istifadə edirlər. Bunu tampon qoymaqla edə bilərsiniz. Həmçinin aybaşı pozulmalarına yaxşı təsir edən bitki bu dövrdə yaranan ağrıları aradan qaldırmaqda sizə yardımcı olacaq. Quş əpbəyi bitkisi həmçinin babasil ağrılarını da azaltmaqda təsirlidir. İsti su ilə qarışdırılaraq hazırlanan vanna təkcə ağrıları deyil, babasilin səbəb olduğu qanaxmaları azaltmağa da kömək edir.